Mənim əziz talışım, hər 3 aydan, 6 aydan bir avaranın biri çıxıb sənə gic deyirsə, incimə. Çünki nə qədər sən sənə gic deyənin dilində danışsan, sənə gic deyənin dilini öz dilindən üstün tutsan, sənə gic deyənin dilini özünə doğma dil sayıb öz doğma talış bağlarına öyrətsən, sənə gic deyəcəklər. Nə qədər sən sənə gic deyənin əcdadlarının mədəniyyətini, tarixini, ədəbiyyatını, coğrafiyasını, etnonimlərini, adlarını özününkilərdən üstün tutsan, sənə gic deyəcəklər. Dil bizim əsas identifik kodumuzdur. Bizim ən əsas identifik şifrəmizdir. O şifrəni itirəndən sonra biz saxta bir materiala çevrilirik. Sizə bir misal gətirim. Hər məhsulun identifik kodu var. Biz maşın alırıq. Hər maşının identifik kodu var. Biz onu aparırıq dövlət nəqliyyat xidmətində registrasiya etməyə. Baxırlar, əgər onun identifik kodu saxtadırsa, onu göndərirlər zibilxanaya. Yəni onu doğrayıb metala çevirirlər. Bax, bugün biz də özümüzü bax o günə qoymuşuq. O günə salmışıq özümüzü. Niyə bizim gül kimi məntiqli, zəngin, qədim dilimiz ola-ola biz qonşunun dilindən ünsiyyət vasitəsi kimi istifadə edirik. Öz ailəmizdə, öz məişətimizdə, öz doğmalarımızla. Bax, buna görə bizə gic deyirlər. Biz şifrəmizi, kimliyimizi itirmiş məxluqlarıq. Nə qədər ki biz özümüzə qayıtmasaq, nə qədər ki biz özümüzü talış kimi tanımasaq, bu məsxərələr, bu lətifələr bizə qarşı qurtarmayacaq. Biz öz bu səhvlərimizlə bu məsxərələrə, bu lətifələrə biz vərəsəlik hüququ veririk. Yəni ki, biz talışlığımızı itirməklə öz yəni ki, vərəsələrimizi, öz oğlumuzu, nəvəmizi, nəticəmizi bu dəhşətə məruz qoyuruq. Yəni ki, 5 il, 10 il, 50 il sonra da bu lətifələr davam edəcək. Ta ki, biz özümüzə qayıtmasaq. Ta ki, biz öz dilimizə, öz mədəniyyətimizə, öz tariximizə sahib çıxmasaq. Nə qədər ki, o dil, o şifrə, o kod bizdədir, biz ağayıq. Nə qədər ki biz tariximizi, ədəbiyyatımızı, poeziyamızı, coğrafiyamızı, etnonimlərimizi, adlarımızı tanıyırıq, biz ağayıq. Bizə hörmət qoyurlar və hörmət qoyacaqlar. Çünki bizim öz kodumuz var. Bizim o kod da, o əsas kod, o bizim dilimizdir. O dili itirəndən sonra biz çevrilirik həmən o saxta məhsula. Həm də ki, bir misal da gətirim sizə. Gündə qonşunun evinə soğan üçün, kartof üçün, balta üçün, yaba üçün gedənən nətər baxırlar, necə baxırlar? Bax, biz özümüzü o günə qoymuşuq. Bizim özümüzün o məntiqli, zəngin, qədim dilimiz ola-ola biz gedib yapışmışıq qonşunun dilində. Qonşu olsun da onun dili olsun, onun mədəniyyəti olsun, onun hər nəyi olursa olsun. Bəs bizim dilimizə nə gəlir? Biz əgər əcdadlarımızın, o nənələrimizin, dədələrimizin dilinə qiymət qoymuruqsa, bizə kim qiymət qoyacaq?
Əgər adam özü özünə hörmət etmirsə, ona kim hörmət edəcək? Heç kim. Biz özümüz asılı vəziyyətə qoymuşuq. Yəni ki, bəziləri çıxıb deyir ki, talışlar, biz dövlətin dilində danışırıq. Əşi, Azərbaycanda başa düşürəm, dövlətin dilində danışırsan. Bax, çaşdırmaq lazım deyil. Bu sözlər, bunların hamısı, yəni ki, özünüzə haqq qazandırmaq üçün deyirsiniz. Dövlətin dili, siz rəsmiyyətlə məişəti çaşdırırsınız. Bəli, gedib dövlət orqanlarında dövlət dilində danışın. Öz ailənizdə, öz kəndinizdə, öz qonşularınızla, öz bağlarınızla, öz yoldaşınızla, qardaşınızla, atanızla, ananızla öz dilində niyə danışmırsınız? Buna siz nə cür haqq qazandıra biləcəksiniz? Nə təhər? Bəs belə adam gic deyirsə, bəs kimdir? Lap deyək ki, Azərbaycanda siz dövlət dili, siz Rusiyada gedib Azərbaycan türkçəsində danışırsınız. Siz Germaniyada, Almaniyada gedib Azərbaycan türkçəsində danışırsınız. Bəs buna nə cür haqq qazandıra bilərsiniz? Buna nə ad verirsiniz? Almaniyada dövlət dili bəyəm Azərbaycan türkçəsidir. Odur ki, mənim əziz talışlarım, nə qədər ki, bizim dilimiz var, biz ağayıq. Dilimizi itirəndən sonra biz nökərə qola çevrilik. Bizə daim gic deyəcəklər. Bunun bir çarəsi var. Özünə qayıt, özünü sev, dilini sev, dədələrinin, nənələrinin dilinə qiymət qoy. Hamı da sənə qiymət qoyacaq. Heç kimin hünəri çatmayacaq ki, sənə bir pis söz desin. Bunu mən öz təcrübəmdən bilirəm. Öz şəxsi təcrübəmdən. Yaşasın talış, bojit oluş. Özünə qayıt.